Azərbaycanın Latviyadakı səfirliyi 28 may Respublika günü münasibətilə Latviya paytaxtında təntənəli qəbul təşkil edib. Azərbaycanın Latviyadakı səfiri Cavanşir Axundov tədbir iştirakçılarını Azərbaycanın Dövlət Bayramı Respublika günü münasibətilə təbrik edib və çıxış üçün Azərbaycanın parlamentin sədri Oktay Əsədova söz verib. Oktay Əsədov Müsəlman Şərqində ilk demokratik respublikanın məhz Azərbaycanda yaradılması barədə məlumat verib. O qeyd edib ki, Azərbaycan Xalq Cümhuriyyəti xalqımızın demokratik ənənələrinin əsasını qoyub, milliyyətindən, siyasi mövqeyindən və dini etiqadından aslı olmayaraq bütün vətəndaşlar üçün bərabər hüquqlar təmin edib. Spiker diqqətə çatdırıb ki, 1991-ci il oktyabrın 18-də Azərbaycanın dövlət müstəqilliyi bərpa edilib. Spiker Azərbaycan dövlətinin ən ağrılı problemi olan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsindən danışaraq xatırladıb ki, ATƏT-in Minsk qrupu bu münaqişənin tənzimlənməsi üçün yaradılıb. Lakin təəssüf ki, bu qurumun fəaliyyəti gözlənilən nəticələri verməyib. Oktay Əsədov vurğulayıb ki, heç şübhəsiz Azərbaycan istənilən yolla bu problemi həll edəcək. Ölkənin ərazi bütövlüyünün bərpa edilməsinə nail olacaq. Latviya Seyminin spikeri İnara Murniyets öz adından və Latviya xalqı adından tədbir iştirakçılarına Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasının 99 illiyi münasibətilə təbrik edib. Latviya spikeri vurğulayıb ki, onun ölkəsi Azərbaycanın müstəqilliyini və ərazi bütövlüyünü dəstəkləyir. Bayram tədbirində orkestr Üzeyir Hacıbəylinin Fikrət Əmirovun, habelə Latış və Avropa bəstəkarlarının əsərlərindən ibarət konsert proqramı ilə çıxış edib. Sevda Cəfərova, Nigar Cəfərli, Hümbət Məmmədov, Azərta, Çeriqa.